O eşitmisən, bir nəfər 60 ilə yaxın anasını çiynində gəzdirir. Çiynində yataq xəstəsi olur, gedir çiynində, kürəyində aparır, kürəyində gəzdirir. 60 ilə yaxın gəzdirəndən sonra gəlir Peyğəmbərin məhzəri şərifinə, hüzuruna, deyir, ya Rasulallah, əbi və ümmi fidak. Atam anam sənə qurban olsun, ya Rasulallah. Mən 60 ilə yaxında anamı kürəyimdə gəzdirirəm. İstəyirəm biləm, anamın mənim üzərimdə olan haqlarını mən icra etmişəm, həyata keçirmişəm. Həzrət buyurur, and ola bizi yaradan o varlığa, onlar birbaşa məsumlar, Allaha and içmirlər. Vəlləzi nəfsi biyədi, and ola o varlığa ki, canım onun əlindədir. Canımız Allahın əlindədir. Amma Allah sözünə o qədər əzəmət, dəyər, qiymət veriblər ki, hər şey üçün Allah adını dilə gətirməyiblər. Buyurdu ki, and ola o varlığa ki, canım onun əlindədir. Sən 60 ilə yaxındır ki, ananı kürəyində daşıyırsan, gəzdirirsən, bir gecə oyaq qalıb sənə nəvaziş göstərməsinin haqqını belə ödəməmsən hələ. Peyğəmbər ananın haqqında bu cür söylüyür, amma qiyamətdə qarşılaşırlar, oğul anıya savabından vermir. Səhnə çox çətinmişsən.